Deməli müəllimlər, nə varıq burada? P(x) / (x - 2) = Q(x) bir də qalığı 2 verib, düzdürmü? Yəni məna odur ki, Q burada P(x - 2)-nin 0-a bərabər elə x = yəni 2, yəni P2-də, yəni x-in 2 qiymətində misalımız 2-yə bərabər. Niyə elə də əvvəlki PDF-lərin izahlarına baxın biləsiniz. Yəni P2-də 2-dir. <coughs> Və yaxud da çünki bunu belə yazsaq, Px bərabərdir Qx vurax x - 2. Üstəcələk qalığımız iki. Bu bizi gözləsəndə nə vaxta lazım olar? Sonra buradan Qx-i tapsam nə tələ olar, müəllimlər? Yəni Qx - 1-də 7-yə bərabər o deməkdir ki, yəni Qx - 1 = 0 x 1, yəni Q 1-də misalının cavı 7-dir deməkdir. Yəni məna Yəni burdan da yazıram Q. Q1-də misalın cavabı nədir? 7 idi. Sonra bunu vuruqlara ayırsaq müəllimlər, x x 2 iki, 1 mənfi mənfi olur belə. px bölək x - 2, bir də x - 1. Tutalım vuruqlara ayırdıq. Natamam qismət məsələsinin bir dənə tx olsun. Üstəcələk qalığımız da nədir? ax+b şəklindədir. Yəni qalıq ax+b şəklində olur. Niyəsi deyilibdi? İndi burada müəllimlər biz bir dəfə gəlin p2-ni tapaq. Dahaq qeyd etdim, e, mən. P x-in yerinə 2 yazsam və yuxdakı bunu belə eləsək, o Niyəsə, nə el olur? Niyə səni deyirəm? onu buna vururam onlar belə t(x) * (x - 2) (x - 1) + ax + b mən bayaq dedim ki, p məsələn 1-i tapmaq istəyirəmsə promo cavab elə burdakı qalıqdır ax + bdir niyə bax x-in yerinə 1 yazsam bura 0 eləyirmi misalın nəyə bərabər olur ax + b-yə yəni p 1-də misalımız ax a vur 1+b-dir. Yaxşı, p2-ni deyirəm tapaq. Niyə 2 var da əlimdə? P2-ni tapsam, nətarolar müəllimlər, p2-də bura gətirib 2 yazsam, bu yox olacaq. Bura da 2 yazsam, x istərin yerinə olacaq p2=2a+b. Və. Baxıram ki, şey, mən bu misalı həll eləməyəcəm müəllimlər. Mən p1 lazımdır. P1-i necə taparam? Bax burdan. Gətirib x-in yerinə 1 yazıram. Olur p1=q1 vuraq 1-dən elə 1 yazsanda 1-dən 2 çıxanda -1 + 2 P1-in cavabı da bərabərdir. Q1-in cavabı nədir? 7, -1-ə vuraanda -7 + 2 elədi -5. Deməli P1-in də cavabı nədir? -5-dir. P1-im var, fürsü. Sorana gərirəm, gətirirəm, yazıram. A + B bərabər P1-in cavabı nədir? -5 x + b = nəyə? pikin cavabı nəcisdir? Bəli, yuxarıda qeyd elədim. 2. Burada bir sistem yarandı. Tərəf-tərəfə çıxaram, b-lər gedər. Aşağıdan yuxarı çıxaram. Eləyir. a = 2-5 çıxanda 7 eləyir. Təzəən a + b = -5-dən 7 yazsan b = -12 eləyir. Vsü. Bizə deyir, alınan qalıq, alınan qalıq məbləğləri dediyi ax+5 şəklindədir. A=7, x, B-də -12 yazsın. Bu. Misalanın cavabı d b